xaricdən gələn kimdir? Yəqin ki, bir neçə dəqiqəyə çıxar inşallah, biz də onun çıxışını gözləyirik. Çəkiliş qrupumuz onu hava limanında qarşıladı. Bura bir nəfər daxil olacaqdır. Hər kəsin maraqla gözlədiyi o şəxs kimə görə gəlib? Muhakkak gidib ki, özüm kəndim görəcəm. Bırak, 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 bırak. Getmə, gəlir, gəlir bura, getmə. Bugün səni axtarıram da.